Mən istəsəm bu dəqiqə burada iki kəlmə söz deyərəm. Bütün saytlar hamı məndən deyər. Keyfiyyətsiz reklam mənə lazım deyil. Könül Məmmətlidən gənc həmkarlarına sərt ittiham. O, kimləri daşqalaq etdi? Kimsə mənim ayaqqabılarımı geyinə bilər, amma yerişimi yeriyə bilməz. Könül bu atmacanı kimə ünvanladı? Bir nəfər deyilər, bir neçə nəfərdilər. Məncə, yəni, həmən o söz yiyələrinə çatar. Görəsən, Könülün üst örtülü haqqında danışdığı düşməni kimdir? Mən vaxtım gedir elə adamlar üçün danışmağa, vaxtımı öldürmürəm. Mən sənətimdən danışaq. Nə deyirik? Əgər sənətdən danışmaq istəyirsənsə, gəl elə, sənətdən danışaq. Qalma qaldan uzaq qaçmağa çalışan xanəndə artıq yeni disk üzərindəki işlərini də tamamlayır. Bəli, mən disk üzərində işləyirəm. Qızlarımızla hal-hazırda burada biz səs yazmadayıq. Bizim diskimiz 11 mahnıdan ibarətdir. Dahi sənətkarımız Şəfiqə Axınlıva. Allah ona rəhmət eləsin. Onun ən son ölməzdən öncə, yəni biz rejissorumuz Hatəm bəylə onu biz lentə aldıq. Yaxşı da ki, biz onu lentə aldıq. O, bu diskində estrada musiqilərinə də müraciət edib. Canlı müşahidlə, ansamblinlə də zapislərimiz var. Hatəm bəyin aranjmanları da yer alır burada. Belə qarışıqdır. Yəni, sırf bir, deyim ki, muğamdan ibarətdir, sırf və yaxud da xalqmasına ibarətdir. Xeyr, xalqması da var, təsnif də var, bəstəkar mahnısı da var. Köhnə unudulmaq da artıq unudulmuş bizim aşıq mahnılarımız da var. Yaxşı, bəs görəsən, Könül, nə əcəb bu diskində sənət yoldaşlarının biri ilə bir duet oxumuyub? Bir dənə arzum var, duet ortağı beynimdə. Yəni, mənim həqiqi arzumdur. Görəsən, ifaçının arzularında yaşatdığı bu duet ortağı kimdir? Onu demək istəmirəm mən. Yəni, bir işıqcı görsəm deyəcəm. Quşlar baxca bağa girməzdən qabağa, baxmalı elçilər heç göndərər mi? Bənifşələr dağda bulub rükəndə, dumanı elçilər heç göndərər mi? Göy çəmənə yağış yağandan səhər, otlara güllərə Xəbəriniz olsun ki, Könülün yenilikləri bununla da bitmir. İfaçı tezliklə tamaşaçılar qarşısına yeni bir klipi ilə də çıxacaq. Klipimi öz mahnıma fikrim var, amma bir neçə seçim qarşısındayım, bilmirəm də hansınasa olacaq. Yəni, çəkimlər bu yay olmalıdır, amma artıq efirə məncə sentyabr, yəni üzü payıza doğru artıq yeni klipinə görəcəksiniz.